Bugün Bakı Apellyasiya Məhkəməsində gəncə işi üzrə ilkin hazırlıq prosesi keçirilib. Məhkəmədə vəkillər cinayət işinin yenidən araşdırılması üzrə vəsadət veriblər. Təfərrüatlar video reportajda. Bugünkü məhkəmə prosesi ya tanışlıq məhkəməsi idi. İlk məhkəmə idi, deyəni tanışlıq məhkəməsi idi. Deməli, hakimlə tanışdıq, prokurorla tanışdıq. Bir də vəkillərimizin vəsadəti oldu ki, deməli, birinci stansiya məhkəməsində, Bakı Ağır Cinayətlər Məhkəməsində verilən vəsadətlərin qəbul olunmaması ilə bağlı, yəni ümumi şəkildə vəsadət verdilər bir çox vəkillər. Növbəti məhkəmə prosesi 15 dekabrın 15-i saat 3-ə təyin olundu. İndi görək də, əslində belə baxanda zərər çəkmiş Elmar Vəliyevin müdafiəçisi çıxış elədi. Vəkillər qismən istintağa qayıtmasını istədilər məhkəmə prosesinin. Çünki deməli, təqsirləndirilən şəxslər üçün gəlidən şahidlər, bəzilərinə aid heç ümumiyyətlə şahidlər məhkəməyə gəlməmişdir. Bəzilərinə aid gələn şahidlərin deməli, verdikləri ifadə əsas götürülməməsi ilə bağlı qismən istintağa qayıtmasını istədilər. Amma bütün müdafiəçilər bunu istəsələr də çox təəssüf ki, zərər çəkmiş Elmar Vəliyevin vəkili bunu təmin olunmasını istəmədi. Yəni, sözündən elə çıxdı ki, birinci stansiya məhkəməsində ədalətli işə, hüquqi müstəvidi işə yanaşılıb. Amma bunu bütün respublika bilir ki, Gəncə İşi Məhkəməsi məhz bu digər işlərdə, məhz bu işdə sifarişlə, Vəliyevlərin sifarişi ilə aparılan məhkəmə prosesi keçirdi və çox ədalətsizdir. Heç bir hüquqi müstəvidə olmayan, heç bir qanuna əsassız, yəni bu insanlara hökm oxundu. Ağır hökmlər, yəni o insanlar yəni heç bir təqsiri olmadan 18 il, 20 il məhkum həyatı verilir onlara. Amma biz apellyasiya şikayəti verdik və bu günləri ona baxılır, 15-i yenə də proses keçiriləcək. Növbəti prosesdə, bu məhkəmədə də bizim hüquqlarımız bərpa olunmasa, burdan yenə də baş prokurorluğa, çünki onun da burada nümayəndəsi var, baş prokurorluğa səslənirəm, prezidentə səslənirəm ki, heç olmasa bu məhkəmədə bizim pozulan hüquqlarımızı bərpa eləyin. Artıq biz 3 il, 4 aydır, 5 aydır ki, məhkəmə qapılarında qalmışıq. Biz türmə qapılarında qalmış. Artıb, yəni buna son verilsin. Bu məhkəmədə bizim hüquqlarımız bərpa olunsun və yəqin ki, burada da bərpa olunmasa, biz digər ali məhkəmə və bu iş Avropa məhkəməsinə gedib çıxacaq. Və Avropa məhkəməsində sizin apardığınız o istintaq var, absurd istintaq. 5-ci sinif şagirdinin belə, yəni gülməyi tutan istintaq aparmışsınız. Orxan Hacıyev bugünləri halbuki o insan cinayətdə deməli, korrupsiyada günahlandırılaraq məhkum həyatı yaşayır. Yəni o müstəntiqin apardığı iş üzrə bugünləri bu insanlar 18 il, 20 il hökm oxumuşsun. Və mən yenə də ədalət tələb eləyirəm, xahiş eləmirəm, tələb eləyirəm, dövlət başçısından da tələb eləyirəm və baş prokuror Kamran Əliyevə. Biz yəni, artıq pandemiyanın 2 ildir ki, hökum sürür, biz bir dəfə bu insanların qəbuluna düşə bilmirik. Hara gedirsə, pandemiyanı bəhanə eləyirlər. Hörmətli Kamran müəllim, qəbul eləyin, gəncə analarını qəbul eləyin və səsimizi eşidin. Sizin keçmiş prokurorunuzun apardığı o yanlış istintaq var. Sizin o məhkum həyatı yaşayan müstəntiqizin apardığı istintaq var, yanlış istintaq. Ona son verin. Bu məhkəmədə son verin. Biz bu məhkəmədən, öz əzizlərimizin bu qapıdan əlləri qandalsız çıxıb öz evlərinə getməyini istəyirik və bunu sizdən tələb eləyirik. Əzizov Mahirin anasıyam. Hal-hazırda mənim oğlumun əli gipsə gətirilib. Kürdəxan təcridxanasında oğlumun, evladımın temperaturası 40-a qalxıb, 40 dərəcəyə qalxıb. Baxan olmuyub, əsəbindən, nervisindən yazırlar göy ki, mənim oğlum yıxılıb, qolu qırılıb. O boyda 7 metrə yerdə necə yıxıla bilər, mən hələ inanmıram onun. Qolu qırla-qırla, onu qandal qoluna vurub məhkəməyə gətiriblər. Bir ay mənim xəbərim olmuyub, bir aydan sonra bilmişəm oğlumu. Ədiliyənin qospitalına aparıb atırlar. Bu boyda ədiliyənin qospitalına travmatolog yoxdur oğlum. Bu nə deməkdir? Biz hansı ölkədə yaşayırız? Dağ başındayıq biz. Oğlum 2 ayda əziyyət çəkir. Özümün hesabıma həkim tutub aparmışam. Qolunu əməliyyat elətdirmişam. İndi hal-hazırda hələ mil var qolunda. Hələ çıxmıyor. Özünü çox pis eləyir. Bu bugünkü məhkəmədən də haqq ədalət tələb eləyirik. Gözləyirik, ədalət gözləyirik. Nəyə görə? Ona görə ki, ermənilər, erməniləri
Haqq ədalətlə baxırlar. Ondan sonra ermənilərə hörmət eləyirlər. O hörmətdən biz yerə erməni olaq bizə hörmət eləsinlər. Ermənilər bu dəqiqə əsir olmaqdan qorxmurlar oğlum. Niyə? Çünki onları tuturlar, bıraxırlar. 3 il yarımdır bizim uşaqlar çürüyür orada. Bizə yazıqları gəlsin bu analara, bu cavan gəlinlərə, bu körpə balalara. Biz haqq ədalət tələb edirik. Neçə ildir biz Şamran Əliyevin qəbuluna düşə bilmirik. Bir məmur bizi qəbul eləmir. Niyə? Nəyə görə biz də bu ölkənin vətəndaşıyıq? Erməniyə el olandan hörmət, yarıda yarısının yarısı bizə hörmət olunmur. Hörmət eləmirlər, saymırlar bizi. Mənim oğlum niyə əziyyət çəkməlidir, niyə qolu qırılmalıdır, niyə həkim baxmamalıdır ona? Haqq ədalət yoxdur, haqq ədalət tələb eləyirik. Bugünkü məhkəmədən də haqq ədalət. Buradan prezidentə də müraciət eləyirəm, Kərman Əliyevə də müraciət eləyirəm. Bizim səsimizi eşitsinlər, bu harınlamış məmurlarına, harınlamış məmurlarına çəkib ipini yıxsın prezident. Kamran Əliyev, Vaxtilə olub Zakir Qaralov, Vaxtilə olub Rüstəm Usubov, bu dəqiqə Orxan Hacıyev mənim oğlumu indi bilirəm hələ ki, təhdid eləyib ki, eləsən eləmə ki, qol çək bura, yoxsa Yunisin tapancasını sənin evindən çıxardarıq. Bu nə deməkdir, bu nə haqsızlıqdır. Mənim oğluma bir dənə şahit gəlmir. Necə sübutu yetirdilər ki, mənim oğlum günahkardır, cinayətkardır, radikal qrup eləyiblər. Qoymadıqları maddə qalmayıb. Mən bir ana kimi müraciət eləyirəm. Mən bizim uşaqlarımızın azadlığa buraxılmasını təmin eləsinlər. Prezidentə müraciət eləyirəm. Baharınlamış məmurların ipini çəksin. Nə aidiyyəti qurumlarım, hansı ki bizə aidiyyətdir, hansı mənim oğlumun işində əli var. Onların harınlayıblar hamısı. Bizi sayan yoxdur. Azərbaycan dağılıqdır, gedir. Azərbaycanı məmurlar bölürlər. Bizim uşaqlara deyirlər ki, dövlət əmlakçını mənimsəmək. Dövlət əmlakçını hamısını məmurlar bölürlər, hamısını onlar mənimsəyirlər. Biz kasıb kütləni sayan yoxdur. Tələb eləyirik. Sizdən heç nə istəmirəm. Mən ana olaraq heç nə, biz heç nə istəmirik. Nə var, nə dövlət, nə ev, heç nə. Bizim uşaqlarımızın azadlığını, çıxmasını tələb eləyirik. Mən bu dəqiqə, kimin ki günahı var, hansı həkimin günahı var, kim ki mənim uşağıma orada yardımın 40 dərəcə qızdırmada yardım eləməyib, baxılmayıb. Bir aydan sonra sinim qayasalıq deyib, qol qırılıb, çıxıb, çatlayıb. Nəyə görə mənim oğlum itaq əziyyət çəkir? Biz özümüz zülümdəyik. Nəyə görə həkim? Həkim nədən ötürürdür? Gürdəxan Təzirxan da o həkim nə işlə məşğuldur ki, 40 dərəcə qızdırmalı uşağa gəlib baxmıyır. O da əsəbindən, stresindən. Uşağım çox pis vəziyyətdədir. Gözəl vəkilimiz var, vəkilimiz də tələb elədi. Mənim oğluma aid bir dənə araşdırma getməyib. Bir dənə araşdırma, bir şahid gəlməyib. Tələb edirəm, o şahidlər gəlsin, araşdırmalar olsun, qərar gözləyirəm, eləməlidirlər, məcburdurlar. Çünki heç nə sübuta yetirə bilmirlər, absurd, yalancı maddələr qoyurlar. Nəyə görə? Biz Azərbaycan vətəndaşıyıq, biz erməni döyürük, erməniləri açır, bıraxır, 6 ay iş verir. Bizim uşaqlarımıza 20 il iş oxuyur. Tələb edirəm və uşaqlarımızın azadlığını təmin eləsinlər. Gözləyirəm, mən azadlıq gözləyirəm, olmalıdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.